Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə qırmızı kələm turşusunun hazırlanması qaydasını çəkib göstərəcəyim. Əgər bu reseptlə eləyəcəksinizsə, dadı damağınızdan getməyəcək. Beləliklə, tərəvəzlərimizdən bizə kələm 3 kilo götürürəm. Kök zövqə görə orta ölçüdə 7-8 ədəd götürə bilərsiniz. Acı biber zövqə görə bir dəstə cəfərim, 3-4 orta ölçüdə çuğundur və 3-4 baş sarımsaq, 5-6 ədəd isə dəfnə yarpağı lazım olacaq. Kələmləri baxın bu ölçüdə doğrayıram. Çox da xırda olmasın. Kələmi doğradıqdan sonra 4 dolu xörək qaşığı buz əlavə edirik və bir qədər yüngülcə kələmi qarışdırırıq ki, yumuşalsın. Duzladıqdan sonra digər tərəvəzlərimizi doğramağa başlayırıq. Kökün qabığını soyuruq. Kökü bu şəkildə nazik doğramaq lazımdır. Kim istəyəsə sürtkəcdən də keçirdə bilər. Amma bu şəkildə duzlanmış halda yedikdə daha dadlı olur. Zövqə görə acı biberlərimizi də doğruyuruz. Dəfnə yarpaqları əlavə edirik. Doğradığımız acı biberləri də əlavə edirik. Sarımsaqları bu şəkildə doğruyuruq. Çox xırda doğramaq. Böyərtləri də bu şəkildə doğruyuruq. Bu şəkildə doğruyuruq. Əvvəldən göstərdiyim kimi 4 xörək qaşığı duz tökmüşdüm. İndi isə 1 xörək qaşığı qara istiyotda əlavə edirəm və yaxşıca qarışdırıram. Mililitr, yəni 1 stəkan üzüm sirkəsi əlavə edirik və üzərinə çıxana kimi su, qaynamamış su əlavə edirik. Baxın, görürsünüz, su üzərinə çıxdı və kifayət edir. Bu şəkildə biz 2-3 gün saxlayacağıq. Ondan sonra mən yenə çəkəcəm, sizə göstərəcəyəm və bankalara yığacaq. Turşu bir həftəyə özünə gəlir. Artıq 2 gün keçdi. Tastan kələm turşusunu bankalara yerləşdirdik. Baxın, bu şəkildə alındı. Bir həftə ərzində demək olar ki, turşumuz tam hazır olacaq. Hazır şəkildə də mən sizə çəkib göstərəcəyəm. Əziz izləyicilərimiz, artıq bir həftə keçdi. Kələm turşumuz tam hazırdır. Çox ləzzətli, xırçıltılı. Siz də hazırlayıb afiyetlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.